Ermənilər Laçın Kəlbəcər, Tovuz və Şuşanı atəşə tutdu. Videoya keçməzdən əvvəl kanala abunə olub bildirişlər butonunu basın ki, anında gələn xəbərlərdən xəbərdar olun. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 19-u saat 17:24-dən etibarən avqustun 20-si saat 00:25-ədək Gorus rayonunun Xanazax, Basarkeçər rayonunun Aşağı Zağalı və Bird rayonunun Çınarlı yaşayış məntəqələri ərazisində yerləşən mövqelərinin Laçın rayonu Cahazur, Kəlbəcər rayonunun Sisu və Tovuz rayonunun Əsrik Cırdaxan yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən AXAR AZ-a verilən məlumata görə, bundan əlavə avqustun 20-si saat 01:23-dən etibarən Rusiya sülhməramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa şəhərinin Xəlfəli yaşayış məntəqəsi ətrafında yerləşən bölmələrimizin mövqeləri istiqamətində atıcı silahlardan fasilələrlə atəş açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda qeyd olunan istiqamətlərdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Diqqətiniz üçün təşəkkürlər.